Mən söhbətlə gəldik o dediyim o kanala, kanal kimi yerə çatanda, onda gördüm ki, çox pis güllə yağdırdılar. Lap başqa cür yağdı. Yağanda, amma mən elə oldu ki, fikirləşdim ki, uzanım mən uşağın üstünə, uşağa dəyməsin, amma mənə dəysin. Belə uzandım, amma uşağım burdan beləsinə uzanımda, yanından uzanmadım, belə uzandım. Can tərəfinə ki, buralarına dəyib heç nə olmasın. Yanından zadından dəysə də, yanı fikirləşirdim ki, ölməsə də, demədim ki, elə yan öldürər. Nəsə, elə həmən vaxtı dedim, gördüm uşaq, dedi ki, uy, madəydi. Madəydi deyəndə, mən axırıncı o uşağın o sözünü işitdim. Amma həmən vaxtı gördüm, mənim özümü də qolumdan qan axır. Özümü də yaralanmışdım. Amma nə qədər oturdum o uşağın yanında.